Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən dadlı borş reseptimi sizinlə bölüşəcəm. Bunun üçün 2 ədəd kartof, 1 ədəd çuğundur, 1 baş soğan, 1 dəstə şüyüd, 1 dəstə cəfəri, 2 ədəd yer kökü, təxminən 700 qram kələm, dana ətinin bulyonu və xaşlanmış dana əti. Əvvəlcə ərzaqların hər birini doğrayıram. Çuğunduru rəndələyirəm. Qaynayan suya dəfnə yarpaqları, yer kökü, kartof, kələmi və bulyonu əlavə edib ərzaqlar yumşalanadək bişirirəm. Ət xaşlanmış və yumşaq olduğuna görə sonradan əlavə edib qapağını örtürəm. Tavaya 70 qram kərə yağı və doğradığım soğanı əlavə edib biraz qovururam. 1 yemək qaşığı tomat pastası və açılması üçün su əlavə edib qarışdırıram. Daha sonra çuğunduru əlavə edirəm. Hazırladığım qarışımı əlavə edib qarışdırdıqdan sonra ocağı söndürürəm. Son olaraq şüyüd, cəfəri və 1 yemək qaşığı duz əlavə edirəm. Zövqə görə üzərinə qara istiot əlavə etdim. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı və fikirlərinizi şərh bölməsində qeyd etməyi unutmayın.